Azərbaycanda yol nəqliyyat hadisələrindən sonra ölüm statistikalarında ikinci yeri qadınların öldürülməsi durur. Qafqaz İnfo'nun məlumatına görə bu fikirləri deputat Siyavuş Novruzov Milli Məclisin plenar iclasında bildirib. Deputat qeyd edib ki, şəxsi hesablamalarına görə orta hesabla elə gün olur 7, elə gün olur ki 2 qadın öldürülür. Burada təbii ki TikTok'un, serialların, yeni kommunikasiya vasitələrinin rolu var. Bunun səbəbi ciddi araşdırılmalıdır. Əvvəllər belə hallar şəhərdə idisə, indi kəndlərdə də çoxdur. Rusiyadan qayıdır, illərlə ailəsi ilə maraqlanmır, amma gələn kimi arvadını öldürür. Bəzi serialların yayımlanması dayandırılmalıdır. Belə seriallar bilməyənlərə yolunu göstərir.